İrandan qayıdan iki Azərbaycan vətəndaşında koronavirus xəstəliyinin əlamətləri müşahidə edilib. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, müvafiq qaydalara uyğun olaraq həmin şəxslər xəstəxananın xüsusi rejimli infeksiyon boksunda yerləşdiriliblər. Aparılmış müayinələr nəticəsində onlarda koronavirusa yoluxma faktı qeyd olunub. Hazırda pasiyentlərin müalicəsi aparılır, onların vəziyyəti sabitdir. Digər yoluxma hallarının aşkarlanması ilə bağlı həmin şəxslərin kontaktlarının müəyyən edilməsi istiqamətində müvafiq tədbirlər görülür.